müstakilliğimiz uğrunda hiç düşünmeden canımızdan keçeceğimiz, doğma yurdumuzun bütövlüyü uğrunda canından, qanından keçen oğullarımız çox oldu. Neçəsinin döyüşdəki şücayətini heyranlıqla oxuduq. Məğrur əskərlərimiz öz döyüş yollarıyla bir dastana, əfsanəyə çevrildilər. Azərbaycanın şanlı tarixini öz qanlarıyla yerində yazdılar. İgid Seymurumuz da bu əskərlərdəndir. Qorxmaz bir igid kimi döyüşən və şəhidlik zirvəsini ucalan Qocayev Seymur Mahiroğlu 1996-cı il yanvarın 29-unda Qubanın Bağbanlı qəsəbəsində dünyaya göz açıb. Təhsilini 2002-2013-cü illərdə Bağbanlı qəsəbə Rövşən Mütəllimov adına tam orta məktəbdə almışdır. Qəhrəmanımız 2015-ci ilin yanvarında hərbi xidmətə yollanır. Hərbi xidmətini bitirdikdən sonra vətəni olan sevgisi onu hərbiyə çəkir. 2018-ci ildə Gədəbəydə en sayılı hərbi hissədə kəşfiyyat qrupunda işə başlayır. Bölüklərində hər daim igidliyinə, şücayətinə görə fərqlənir. 2020-ci ilin mayında hər kəsdən xəbərsiz, könüllü olaraq xüsusi təyinat qrupuna girmişdir. Keçdiyi təlim prosesində daim lider olan Seymur xüsusi təyinat qrupuna baş kəşfiyyatçı olmuşdur. Təlim vaxtı tamam olmadan ömrünü vətəninə həsr edən əskərimiz Tovuz döyüşlərində iştirak edir. Peşəkar bir kəşfiyyatçı kimi Tovuz döyüşlərində də igidliyinə görə seçilir. Eyni zamanda onun erməni dilini bilməsi düşmənin planlarını alt-üst etməkdə ordumuz üçün böyük rol oynayırdı. Vətənimizin tarixinin həll olunduğu 2-ci Qarabağ döyüşlərində ən ön sıralarda iştirak etmişdir. Murovdağ döyüşlərində böyük şücayət göstərir. Bizim üçün önəmli olan strateji mövqeyi olan Murovdağda döyüşərkən 2 dəfə yaralanıb və qospitala yerləşdirilir. Daim qəlbi cəbhədəki yoldaşlarının yanında olan qəhrəmanımız hələ tam sağalmadan cəbhəyə yollanır. Mərhəmətli olan əskərimiz cəbhəyə yollanarkən yaralı yoldaşlarına da su və ərzaq yardım edir. Cəsur qəhrəmanımızın ürəyində daim Qarabağın incisi olan Şuşanı azad görməsi onun ən böyük arzusu olmuşdur. Bir çox əskərimiz kimi o da Şuşanı işğaldan azad olunması uğrunda gedən döyüşlərdə iştirak etməyə can atırdı. Ali Baş Komandanın əmri ilə igid oğullarımız Şuşaya yollandılar. Şuşa döyüşləri 2-ci Qarabağ müharibəsinin ən qızğın və həlledici döyüşü olub. Xüsusi təyinatlı olaraq Seymur bu döyüşlərdə mərdliklə vuruşur. Cəbhə yoldaşlarından aldığımız məlumata görə o əlindəki bıçaqla bir neçə erməninin başını kəsərək məhv edir. Seymur düşmənin TŞK adlı silahından açılan mərmi nəticəsində şəhidlik zirvəsinə yüksəlir. Qeyd edək ki, Seymurun ailəsi onunla əlaqə saxlayarkən Seymur onlardan halallı qalır. Bu vətən sizin sayənizdə var olub və var olacaq. Bu xalq sizə borcludur. Biz sizin hər birinizlə fəxr edirik. Biz sizi unutmadık, unutmayacağız. Siz her daim bizim kalbimizde yaşayacaksınız. Ardından bir türkü söyle, ağlaman ne? Gidiyorum ben. Thank you.
kader yazıldı. Kınam yıkıldı. Canlar verildi. Bu vatan borcu. Ardından bir türkü söyle.